Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Sualım var, bu damın altındadır. Hansı ki, bunun üstündə körpü var. Artıq maşınlar o tərəfə, bu tərəfə şütüyürlər. Dedik ki, yağış yağmasın deyə başımıza bunun altında biz salamlaşaq sizlərlə. Sualım vardı, bugün sual belədir. Çoxumuz deyirik ki, əşi, ötən günlərim qayıtsaydı, gələcək günlərimi heç gözü yummadan qurban verərdim. Bax, sual budur. Ötən günlərinizi qaytarsaydılar, gələcək günlərinizi qurban verərdinizmi? Nə bilim, oyaq papağımızı qabağımıza yaxşı-yaxşı fikirləşək, görək qurban verərdi, yoxsa yox. İzləyin, siz də şahid olun. Salam, əleyküm, əlim. İşiniz, salam. Nə tərsiz, nə var, nə yox? Xəzər televiziyasından sualım var, verilişisi narahat eləyir. Yəqin ki, hansısa bir avtobus gözlüsünüz, gedəcəksiniz evinizə. Amma 2 dəqiqə vaxtınızı alacaq. Adınız nədir? Əbülfəz. Əbülfəz. Əbülfəz müəllim, bax, belə bir sualımız var. Ötən günlərinizi qaytarsaydılar, gələcək günlərinizi qurban verərdinizmi? Ötən illərimdə yaxşı olub, gələcəyə də inanım var. İman var məndə. Yox, indi fakt, sübut, ötən günlərinizi yaşamışsınız. Gələcəyə heç kim bilməz. Bəlkə Allah göstərməsin, 10 dəqiqə sonra öldük. Ötəni qaytarmaq mümkündür. Qaytarsaydılar, gələcək günləri silərdinizmi? Yox. Yaşamaq istəyərdiniz? Əlbəttə ki. Həyat gözəldir. Həyat gözəldir. Yaşamaq gözəldir. Bəli, həyatı da yaşamaq lazımdır. Əbülfəz müəllim ötən günlərini nətər yaşayır? Çox gözəl, mənalı. Heç bir problemsiz, şikayətsiz. Yəni, kef eləmişsiniz? Kef deyəndə ki, həyat yaşamışam. Gözəl həyatımı yaşamışam. Amma razı olmuşsunuz? Çox razı olmuşam. Bugündən sonra desək ki, mən Səbuhi desəm ki, 20-30 il bundan sonra da təbii Allah bilir, ömrünüz var. Və yaxşı günlər inşallah olar. Müqayisədə ötən günləri mi seçərdiniz, yoxsa gələcək günləri mi? O, ucu biraz qəliz oldu. Bizim suallar həmişə qəlizdir. Yəqin ki, gələcəyi yenə seçərdim. Gələcək. Əlbəttə ki. Yaxşı. Gələcəyi addımla. Əbifəz müəllim marş. Sağ olun. Sağ olun. Görüşərik. Salam mələyküm. El oxulları, nə tərsiz, nə var, nə yox? Nə barədə? Barədən deyəcəm, adınız nədir? Polad. Polad. Neçə yaş var Polad müəllim? 54-cü iləm, 53. 53 yaş var? Hə, bəli. 53 yaş var. Bax, sualımız belədir. Ötən günlərinizi qaytarsaydılar, gələcək günlərinizi qurban verərdinizmi, silərdinizmi? Xeyr, gələcək günün öz yeri var, ötən günün öz yeri. Tası ötən günün mənfi cəhəti də var, müsbət cəhət. Müsbət cəhətləri arzulardım ki, qaytarsınlar, mənfi cəhətləri yox. Yox. Bax, müqayisədə desək ki... Ötən günümü qaytarsalar, gələcək, bəli, qurban elərdim, səhvlərimi düzəldərdim. İstəyərdiniz ötən günü? Bəli, hə. Yaxşı olub günlər? Bəli, yaxşı olub. Ümumiyyətlə, keçmiş dövrdə yaxşı yaşamışam. Müstəqilliyimiz də yaxşıdır, amma Sovet dövründə daha yaxşı yaşamışam. Daha yaxşı yaşamışam. Bəli. Şəxsən? Şəxsən mən yaxşı yaşamışam. Yəni, nətər lazımdır? Bəli. Qılıncın arxası da, yox, önü də kəsib. Kəsməyib, insan kimi mənəvi cəhətdən yaxşı olmuşam, özüm də gözəl dolanmışam. Amma müstəqilliyimiz dövründə işsiz qaldım, maddi çətinliyordu, amma indiki dövrümüzə də şükür. Yəni də deyib, artıq ən gün güzəl. Bəli, ötən günlər daha yaxşıdır. Çox sağ ol. Qardaş, siz necə? Bizə də pis olmuyor, yaxşı olubdur. Yox, yaxşı olub, pis olub, yox. Günlərimiz də, yaxşı. Ötən günləri sizə qaytarsaydılar, gələcək günləri qurban verərdiniz? Bəli. Verərdiniz? Bəli. Nəyə görə? Ona görə ki, gələcək, ötən günlərimiz çox mənalı keçib. Mənalı keçib? Bəli. Məna nədir, yəni kef eləmişsiniz? Yox. Necə var? Şərt kefdən yetmir, ha. Yaxşı günlər görmüşük. Öz də burada yox. Rusiyada çox günlər görmüş, ona görə. Rusiyada görə gəlmişsiniz. Bəli, bəli. İndiki zamana. Gələcəyi də istəmirsiniz. Yəni qurban verərdiniz ötən günlərə. Nə deyə bilərəm, yox. Qurban verərdiniz, verməzdiniz? Verməzdim. Verərdiniz. Bəli. Sağ ol. Bir şeydim. Yaxşı, dinə. Yaxşı şeydir. Deyir, keçə günlərimiz harda yaxşıdır,
Dost dostu qoymasa darda yaxşıdır. A dostum, ana da yar da yaxşıdır. Ananın öz yeri, yarın öz yeri. Yəni keçən günündə xoş günlərinin öz yeri var, gələcəyimizdə. Yəni müasir dövrümüz çox şükürlər olsun ki, inkişafımız yaxşıdır. Yəni bu körpülərin abadlıq və gələcəyə hamımız ümidlə baxırıq. İnşallah. Qoy ümidlərimiz sınmasın, çin olsun. Sağ olun. Sağ olun. Ömrünü, gününü dərd eyləsəydi. Salam əleyküm. Nətərsiniz? Sağ ol. Nə var, nə yox? Sağ ol. Niyə qaçırsınız məndən? Niyə qaçıram? Hə, qaçma, qorxma məndən. Niyə qorxmuram? Nə var, nə yox, ay dayı? Salamatçılıqdır. Yaxşılıqdır mı? Yaxşılıqdır. İnşallah yaxşı olsun. Adınız nədir? Adım Yavər. Yavər. Yavər nə deməkdir? Yavər köməkçi. Köməkçi. Hansısa nazirin köməkçisi olmuşsunuz o vaxt, yoxsa? Ola bilər. Ola bilər. Ola bilər. Bugündən sonra nə köməkçi olacaq edirsiniz? Elə nə olsa kömək edirəm. Nə olsa kömək. Hə, ola. Yəni xanıma kömək edirsiniz yəqin indi də. Yox, nə təhər olsa elə başqasına da kömək edirəm. Evimin yavəriyəm deyirsiniz. Hə. Yaxşı. Neçə yaş var? 66 yaşım var. 66 yaş var. Ay yavər əmi. Soruşuram ki, ötən günlərini qaytarsaydılar Yavər əminin, gələcək günlərini qurban verərdi. Hə, hələ ola. Orada? Lap yaxşı olar. Lap yaxşı olar. Keçmiş də yaxşı olub, indi də yaxşı olacaq. İnşallah. Sonra da gələ, yaxşı olacaq. Amma gələcəyi bilmirik də. Ya, ötən günləri Yavər əmin qaytarsaydılar, yaxşı olar. Nə bomba olardı. Hə, hələ ola. Həqi? Hələ, yaxşı olar. Nətər idi, pul var, para vardı, kef vardı, hə? Sakitçilik idi, rahatlıq idi. Hər şey vardı. Vardı da elə indi də var. İndi Allaha şükür deyirsiniz, yəni yenə də var. Hə, indi də var. Amma əvvəl lap yaxşı idi. Əvvəl də yaxşı idi, indi də yaxşıdır. Həqiqətən Yavər əmi, gələcək günləri qurban verərdin. Nəyə qurban verərdin? Ötən günlərə. Həy, elə indi də yaxşıdır piştək. Yox, kişi kimi, ötən günlər. Hə, yox, yaxşıdır. Həqi? Hə, yaxşıdır. Yaxşı, nə deyirəm ki, Yavər əmi? Yaxşıdır. Sağ ol. Həmişə Yavər olasınız. Sağ ol. Yaxşı işlərdə. Ox, canım çıxsın, ox. Ox, canım çıxsın. Canım çıxsın. Bu əllərimə qüvvət versin Allah. Sağ ol, sağ ol. Canıva şəfa versin. Sağ ol. Ürəyvə dərman versin. Sağ ol. İşlə. Sağ ol. Ailəvin qabağına üz açıq, alın açıq gedirsən, ha. İnşallah. O özü böyük kişilikdir. Sağ ol. Həyatda hər şeyi tapmaq olar. Sağ ol. Şərəfi, namusu tapmaq olmaz. Sağ ol. Sənin canını yiyim. Ad nədir? Mübariz. Ox. Həmişə də mübariz ol həyatda. Sağ ol. Bax, sağ ol. Bir dənə sual soruşum sənə. Bəli. Buyurun. Ötən günlərini qaytarsaydılar Mübariz müəllimin. Gələcək günlərini qurban verərdi mi? Gələcək günlərə gün çatmaz, ötən günlərə gün çatmaz, gələcək günlərdə ya qismət. Ötən günlərə? Bəli, gün çatmaz. Qaytarsaydılar? Bəli. Desəydilər, al bu sənə ötən günlər, gələcək günlərə də qurban ver. Yox, verməzdim. Verməzdiniz? Xeyr, hələ gələcək qabaqdadır. Hə, gələcək qabaqdadır. Biz yox, biz yox. Mənim 53 yaşım var. Bizim gələcək nəsil qabaqdadır, gələcək nəsil. Yox, yox, söhbət Mübariz müəllimdən gedir. Bəli, gələcək. Qurban verərdin gələcəyi? Yox, verməzdim. Şəxsən? Şəxsən verməzdim. Verməzdin? Bəli. Niyə? Elə. Niyə, niyə? Verməzdim də, gələcək. Yəni deyirsən, ötən ötüb? Ötən ötüb, bəli. Yaxşı, ötənlərdə nə tər olub Mübariz? Yenə də fəhləlik də. Fəhləlik? Bəli. Heç nə olmaz. Öz alnımın təri ilə zəhmət haqqımdan dolanmışam. Canım deyib. Həmişə alın təri ilə qazanasan. Sağ ol. Hamımız onsuz da öləndə eyni torpağa basdırılacaq. Bəli, düzdür. Sağ ol qardaş. Sağ ol qardaş. Çörəyin bol olsun. Sağ ol qardaş. Sağ ol. Sağ ol. Bir can verərdin ömrünü, gününü. Dərd eyləsəydin ömrünü. Hörmətli tamaşaçılar, sualım var, davam edir. Hansı ki o sualı soruşmuşduq, siz də izləmişdiniz. Yenə də xatırlatmaqda fayda var. Siz də cavab verin özünüz özünüzə. Ötən günlərinizi qaytarsaydılar, gələcək günlərinizi qurban verərdinizmi? Söhbət kəsilən qurbandan deyil, başqa qurbandandır. Sualım var, davam edir. İzləyin, baxın, görün qarşıma nə cavablar çıxır. Axsaqqa, salam əleyküm. Salam əleyküm. Əyaq saxlayın, sualımız var. Nə sual verirsən, baş verin. Sağ olun. Təhlükəli sual verirsən. Yox, yox, əstəğfurullah, təhlükəli sual zat deyil. Ha, neçə yaşınız var?
60. 60. Adınız nədir? Cavanşir. Cavanşir müəllim. 2 dəqiqə vaxtınız alıram, sonra gedin işə. Buyurun. Ötən günlərinizi qaytarsaydılar, gələcək günlərinizi qurban verərdinizmi? Ötən günlərin də öz yeri var. Aha. Gələcək günlərin də öz yeri olacaq. Gələcəyi bilmir nətər olacaq. Ha, bilmirik. Amma təbii ki bilmirik. Bilmirik onu. Amma keçən günlərin yaxşıları da olub, pisləri də olub. Yadda qalanlar. Daha hansıdır? Yaxşı mı, çox mu? Hər halda 50-50-yədir. 50-50-yə. Mənə elə gəlir. Bəs Cavanşir kişi necə? Qurban verərdimi həqiqətən ötən günləri? Gələcəkdə bilmirik başımıza nə iş gələcək. Yox. Verməzdi. Yox, hər günün öz hökmü var. Yəni gələcəyə doğru istəyirsiniz. Gələcəyə doğru yaşamaq qabaqdadır hələ. Deyirsiniz Cavanşir kişi bəlkə hansısa bir vəzifə tutar işləyər. Yox, vəzifə güdmürəm. Hə. Altımıza çatmışam, indən sonra vəzifə istəmirəm. Can sağlığı övladlar. Bizdən sonra gələn cavanlar, övladlarımız yaxşı yaşasınlar. İnşallah. Allahın köməyində. Ümidimiz onadır. Ötən günlərdə qurban verməyiz. Yox, yox, ötən günlər öz yerində. Çox sağ olun. İşiniz avanda olsun, işə gedin, tələsirsiniz. Sağ olun. Salam əleyküm. Məni yox. Niyə? Hə, deyə görüm, nə deyirsən? Hə, deyirəm də. Niyə yox? Hə? Eşidirəm. Səbəb var, cavab vermədə. Eşidirəm. Hə. Eşidirsiniz, yaxşı. Maşın gəl, yerə onu qışqıram, səsim də batdı. Adınız nədir? İskəndər. İskəndər. Bəli. İskəndər müəllim. Bəli. Ötən günlərinizi qaytarsaydılar, gələcək günlərinizi qurban verərdinizmi? Bəli. Siz? Mən, hə. Verərdim. Verərdiniz. Niyə? Ötən günlərim yaxşı keçib. Yaxşı keçib. O vaxtı belə deyildi də, əl cibdə belə boş bəkər otururduq, diyanırdıq. O vaxtı ancaq işlə pul qazan. Hə. Amma indi boşluq, bəkarlıq. Bəli, işsizlik. Hə. Ona görə qurban verərdiniz. Ona görə qurban verərdiniz. Bilmirsiniz, gələcəkdə də nə olacaq? Nə olurdu olsun, gələcəyin nə bilim, nə olacaq, bəlkə ölürəm. Hə, ay sağ ol, mən də onu deyirəm də. Bəlkə bir dəqiqə sonra öldün. Hə, ona görə ötən günləri qurban... Yəni istəyərdik, qaytaraydılar. Hə, qaytaracaq. Amma kim qaytaracaq? Heç kim. Heç kim. Qarbaçov. Yaxşı. Sağ ol müəllim. Sağ ol. İnşallah bəlkə də o ötən günlərdə elədiklərimizi yenə də eləyə bilər ya, nə bilim. Əsas odur ki, can sağlığı olsun. Ki yaşamağa biraz da ömrümüz olsun. Həyat dəyirmandır da, fırlanır belə. Fırlanar gələ çatar dəyər. Düzdür? Bu həyat nə bilim, həyatdır da. Pulsuzluq burada pis şeydir. Təbii ki. Xeyirli can sağlığınız olsun, Allah da tapazdan töksün. Nə deyirəm? Amin. Amin. Siz də mənə deyin. Sizin də. Sağ ol, sağ ol, sağ ol. Sağ ol, mələküm. Nətərsiz, nə var, nə yox? İşiniz avam da olsun. Hoş gəldin. Maşın satırsınız. Təhsil. Bax, adınız nədir? Azər. Azər. Çox gözəl. Azər mənim, neçə yaş var? Mənim 41. 41 yaşınız var. Azər müəllimdən soruşsam ki, və belə bir imkan olsa da həqiqətən, Azər müəllimin ötən günlərini qaytarırlar, Azər müəllim gələcək günlərini qurban verir. Vallahi ötən gündən maraqlı olub, elə gələcək də maraqlıdır, yaşayırıq da. Gələcəyi bilmirik, maraqlıdır, maraqsızdır, o çünki bizim deyil. Hələ bizim deyil. Amma ötən gün artıq yazılıb. Bəli. Qurban verərdiniz yoxsa yox? Yox. Yox, gələcəyimizə verməzdiniz. Yox. Gələcəyə verməzdiniz. Deyirsiniz, bəlkə Azər müəllim bundan da yaxşı dükkanı olar. Şükür Allaha, bundan yaxşısı da var, Yevlax rayonunda. Bəli. Var. Bəli. Nə deyirəm ki? Olsun inşallah. Məlim siz, salam. Elşən də adım. Elşən. Bəli. Elşən müəllimin neçə yaşı var? Mənim 47 yaşım var. 47 yaş. Siz necə? Mən gələcəyimi verməzdim. Verməzdiniz? Verməzdim. Niyə? Maraqlıdır. Həlim gələcəkdə çoxlu işlərimiz var, hamısını görməli. Fikirləşirsiniz? Fikirləşirik, bəli. Mən belə deyək də, deyir xeyir söyləməzə dedilər, xeyir danış. Dedi ki, bəlkə getdim, qayıtmadı. Amma mən o adamdan deyiləm. Amma bu həyatdır, hər şey ola bilər. Ola bilər ki, mən burdan çıxdım, bir dəqiqə sonra ayağım büdrədi, yıxıldım, başım dəydi, öldüm. Bu da var, gələcək. Planlar, çertiyoclar qururuq, nə olur, amma onu yaşaya bilmərik. Bəs onda necə? Biz gələcəyimizlə yaşayırıq da. Aha.
biz gələcəyimizdə övladlarımızı evləndirməliyik, nəvə görməliyik. Ona görə biz gələcəyi gözləyirik. Ümidlənirik. Yani. Ümidlənirik, bəli. Amma ötən günlər qaldı. Qaldı, ötən günlər qaldı. Nə eləmişik, nə işlər görmüşük, o qaldı, getdi. Arxivdədir. Arxivdədir, bəli. Çox sağ olun, sağ olun. Yorulmayasınız, işiniz alan da olsun inşallah. Sağ olun. Bu son hicranın salmış gün Salam əleyküm. Hər vaxtınız xeyirli olsun. Görürəm tələsirsiniz, amma 2 dəqiqə vaxtınızı alacağıq. Adınız nədir? Nadir. Nadir müəllim. Sualımız belədir. Ötən günlərinizi qaytarsaydılar, gələcək günlərinizi qurban verərdinizmi? Əlbəttə ki. Verərdiniz. Bəli. Niyə maraqlıdır? Bu həyatın keçmiş günlərini yada salanda əlbəttə ki, elə şeyləri həmişə adam yada salır ki, bəli, keçmiş günlər xoş günlər idi hər cəhətdən. İqtisadi cəhətdən, sosial cəhətdən insanlar əlbəttə həmişə köhnə şeyi, dostun da keçmiş günlərində həmişə qiymət verirlər, ona görə də bu sözlər çəkirlər. Mənim adamımsınız, halal olsun. İşinizə, yolunuza davam edin. Yaxşı insanlarla, yaxşı işlərlə qarşılaşasınız inşallah. Sağ olun. Sağ olun. Salam əleyküm. Axşamınız xeyirli olsun. Qətərsiz, nə var, nə yox? Narahat eləmir inşallah. Adınız nədir? Rüstəm. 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 Rüstəm kişi. Rüstəm kişi neçə yaş var? 47. 47. Bax, sualı belədir bizim bugün. Ötən günlərinizi qaytarsaydılar, gələcək günlərinizi qurban verərdinizmi? Biraz çətin söhbətdə. Çətindir. Çətindir. Bizim ümumiyyətlə suallarımızdan mısınız çətin olur? İndi görər Rüstəm kişi nə cavab verəcək? Qaytarmaq mümkün olsa əgər bəli, razı olardım. Gələcək günləri verərdiniz. Bəli. Heç göz yummadan. Göz yummadan. Ötən günlər çox belə xatirinizdə qalıb, dadlı olaraq, ləzzətli olaraq. Bəli, bəli. Hər tərəfli. Nə kimi? İstər uşaqlıq illəri, istər hər tərəfli, yəni cavanlıq vaxtı. Cavanlıq vaxtları. Sovetin dövrü idi, özünüz bilirsiniz. Əminamanlıq idi. Dost tanış vardı, indi bu da hörmət izzət vardı. Hörmət izzət vardı, hər tərəfli, istirahat vardı, iş iş idi, istirahat istirahat idi. İndiki vaxtda yoxdur belə şeylər. İndiki vaxt. Qarma qarışıqdır, Rüstəm kişi də bilmir neynəsin. Bəli, indi aləm qarışıb, nə hörmət qalıb, nə izzət qalıb, cəmaat gedə-gedə bir-birinə yaddaşır. Çətinlik ucbatında. Gəlib getməyə, hətta qohum-qohuma bayramda bir-birinə zəng eləməyə də bilə özünə şey sayır. Bəli, bəli, elədir. Baba qohum qardaş bir-birinə gedir təbrik eləməyə, məsəl üçün az çox olduğuna aparır, əli boş getmirdi. İndi əli boş getməyə də adamın üzü gəlmir, çox adamlardır ki, imkan yoxdur, məsəl üçün əlinə bir şey alıb getirin qonağa, qayt üçün yanına. Qısacası Rüstəm kişi göz yummadan qurban verərdi. Bəli, qurban verərdi. Sağ ol, var ol. Bir günəşli cahan verərdi könlümü. Gəlirəm də, gəlirəm də nə? Sağ ol, əleyküm. Sağ ol, sağ ol. Nə də, nədən? Nə tərisi, nə olacaq? Tanıdınız uzaqdan. Uzaqdan belə, elə. Nə danışıram, mən nə soruşuram? Nə deyirsən, bunun nə tərdi vəziyyət? Vəziyyət gözün görürsən, nə tərdi? Aləm qarşıdır birinə. Bax, ay dayı, adın nədir? Adım Tahir. Tahir dayı, neçə yaş var? Neçə verərsə? 55. Biraz yuxarı. 58. 58 yaşında Tahir dayıya mən Səbuhi soruşuram ki, ötən günlərinizi qaytarsaydılar, gələcək günlərinizi qurban verərdinizmi? Biz yaşamış Sovet hökumətinin vaxtında, yaxşı yaşamışıq. Yaxşı yaşamışıq. Və belə qoyma, hay, küy, nə bilim, hay. Qurban verərdinizmi? Verərdim. Qısa konkret mənə cavab ver. Ötən günlərinizi həqiqətən qaytarma imkanı olsaydı. Qaytarardım, bəli. Gələcək günləri qurban verərdim. Verərdim, bəli. Qısa konkret. Bəli, bəli. Verərdim, bəli. Sağ ol, sağ ol. Ad. Tofiq. Tofiq dayı, siz necə? Elə biz həm yaşadıyıq, elə bir yaşda insanlar. Yox, Tahir dayı yoxdur. Tofiq dayı subyektiv fikri. Ben de elə o fikirdə. Neçə ili tanışsın bir-birisi? 7-8 il olar. 7-8 il. At oynatmışsınız keçmişdə. Ona görə qurban verərdiniz gələcəyə. Mütləq. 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 Sağ ol. Alamısınız, sağ ol. Yorulmuyorsunuz. Sağ ol. Sağ ol. Sağ ol. Yorulmuyorum.
Nətərsiz. Deyir ondan qop gəl buna yapış. Kimə yapışmışıq? Vəfadara. Vəfadar. Vəfadar müəllim, neçə yaş var? 50-ni haqlamışıq. 50-ni haqlamısınız. İnşallah xeyirli haqlayasınız. Sağ ol, sağ ol. Bax, Vəfadar müəllim ötən günlərini həqiqətən qaytarma imkanı olsaydı, gələcək günlərini qurban verərdi göz yummadan. Yummadan verərdim. Verərdiniz. Bəli, verərdim qurban. Nəyə görə? İndiki yaşayışımıza görə. İndiki yaşayışımıza görə. Bax, Vəfadar müəllim, nə olub belə şikayətçidir? Yəni, özündə, sağlığında, səhətində, yoxsa övladlarında, yoxsa ümumiyyətlə dostlardan nəsə bir vəfasızlıq görüb? Yox. Nəyə görə? Elə elimizi, obamızı qoyub gəlib. İndi düzdür, burada vətənimizdir, Azərbaycanımız, domşamızı. Amma öz yerimiz ki qalıb, Füzuli torpağı, düşmən taftağı altında. Əlbəttə ki, keçən günlərimi, bugünkü günlərimə qurban verərdim. Çünki tək o yerlərimiz öz əlimizdə olaydı. İnşallah, inşallah, inşallah. Mən bu inşallahı quru nəfəslə demirəm, ha, yaş nəfəslə deyirəm. Çox sağ ol, səndən çox razıyam. İnşallah, inşallah, çox sağ olun. Allah şükür. Amma həqiqətən də vətəndə keçirdiyiniz günləri indi su üzündə köpü kimi yaşamağa qurban verərdiniz. Qurban verərdik. Sağ ol. Sağ ol. İnşallah gələcəyi də elə bir həyat yaşayasınız ki, heç o gələcəyi də qurban verməyin. Sağ ol. İnşallah. Allah sana can sağlar. Sağ ol. Sağ ol. Çox razıyam sizdən. Çox sağ ol. Ömrümü, günümü. Hörmətli tamaşaçılar, artıq yolda izləyik. Sual soruşa-soruşa biz də artıq əldən ayaqdan düşdük, millət də bizə cavab verə-verə. Deyirəm ki, hər kəsin bir məqsədi, bir missiyası var. Bizim də bu küçələrdə bir məqsədimiz var, bir missiyamız var. İnşallah bu yollarda şəhid olmarıq. Amma kimin əvvəli, kimin axırı. İnşallah axırımız xeyr ola, biz bunu diləyirik. Amma bugün sualım var da bunu soruşduq ki, ötən günlərinizi qaytarsaydılar, gələcək günlərinizi qurban verərdinizmi? Hələ bir cür cavab verdi ki, ötən günlərim yaxşı olub və ya yox, gələcək günlərə mənim daha çox inamım var. Amma mən sizə bunu deyim ki, gələcək hələ ki mənim əlimdə deyil və onu yaşamaq haqqında da bir arayışım yoxdur. İnşallah olar deyə ümidlənirəm. Amma kaş ki ötən günlərə qayıda bilsəydik. Mən belə fikirləşirəm. Nə yaxşı olardı. Növbəti proqramda fərqli bir sualla inşallah görüşərik. Özünüzdən müğayyət olun.